gəlməlidir. Patolog torma ifal gəlməlidir. Sapa bağışılın oğlu ola. Gəldim ki seyid deyən oğru ola. Elçinin ən birinci oğlu ola. Gəldim. Pal gəlməlidir. Seyidin ağzı da pal gəlməlidir. Seyidin ağzı da pal gəlməlidir. Sapa bağışılın sual gəlməlidir. Sapa bağışılın sual gəlməlidir. Mən atam yıxım varam da xoş yerə Qoşulan gedər hər dəfə xoş yerə Göstərmərəm aqqulluğumu boş yerə Çəkiliş yerinə kanal gəlməlidir Çəkiliş yerinə kanal gəlməlidir Cavab hazırda sual gəlməlidir Cavab hazırda sual gəlməlidir Cavab hazırda sual gəlməlidir Şəhərlər, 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 şəhər